Qəbizlik əleyhinə şam Evalaxın sponsorluğu ilə Təminə və Zaur serialı başladı. Tak, Zaur qurban olum. Vur! Vur da! Vur! Spartak, bəs deyil. Azab çəkmirəm. Mən xoşumdan ayrıldım Rəngizdən. Mən istəyirdim belə olsun. Sevirdi. Amma o uşaq idi. Heç nə başa düşmürdü. Mən gördüklərimi o görmürdü. Mən bilirdim ki, onu heç vaxt xoşbəxt edə bilməyəcəm. Mən bunu yaxşı başa düşürdüm. Çünki mən onu sevmirdim. Bunu bilə-bilə, mən onun hisslərinə necə oynayardım, necə oynayardım, mən bilirdim ki,
ki, Firəngiz əzab çəkir. Amma fikirləşirdim ki, o məni unutacaq. Başqa birini sevib xoşbəxt olacaq. Amma olmadı. Amma o da bunu bacarmadı. Şəkil o bədbəxt olardı. Ağlını itirərdi. Amma sağ olardı. Bizim yanımızda olardı. Neysə. Getdi ona. Səhvim çox olub. Mən nə desəm də, nə danışsam da, mən özümə bəraət qazandıra bilməyəcəm sənin qarşında. İndi o boyda ildən sonra, indi qabağıma çıxıb bu sözləri deməyiniz də heç nəyə dəyişmir. Bilirəm, başa düşürəm. Amma bilirsən, mən keçmişi qaytara bilmərəm. Sənin yaşadıqlarını sənə unutdura bilməyəcəm. Amma mən çalışıram gələcəyi dəyişim. Aliyev, zaten bizim yanımıza gelmeyeceğiniz ki. Ben bilseydim ki benim kızım var, ben çalışardım kızımın yanında olup. İnanma. Ben yine deyirəm, ben başa düşürəm, geleceği, keçmişi değişmək olmaz ama cəhd eləməsək, geleceği de dəyişə bilməyəcək, kızım. İnan mənə. Nəfəs, ben sənin ananla evlənmək istəyirəm. Ben istəyirəm ki, bundan sonra sizin yanınızda olun və səndən də bir xahişim var ki, sən də bizim yanımızda olasın. Xahiş edirəm o zaman. Deyirəm, bəlkə keçək bir tikə çörəyi yiyək, soyuqdur. Ha? Mən istəyirdim hər şeyi dəyişim. Amma belə alındı. Sizdən bizə heç nə lazım deyil. Bütün olanlardan sonra heç kəsə ziyan dəyməsin. Bundan sonra sakit yaşayaq. Heç olmasa Spartakla günlərə görə münasibətlərimizin yaxşı olmağını istəyirəm. Düzdürsən Aliya. Düşmən olmaqdansa, mehriban olsa daha yaxşı olar. Heç kim istəməzdi ki, Fira belə olsun. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Günlara demişəm, gedib gəlsin. Yəqin ki, siz də bağışlayarsınız. Əlbəttə, ona sözdür. Günlar da bizim balamızdır. Nə vaxt istəsə, gəlib gedə bilər. Elə sən özündə. Zivər. Bilirəm, indi yeri deyil. Sənə də çox çətindir. Bir ara gəlim, söhbətdə şey, dərddə şey. Sənin də rəfiqəyə ehtiyacın var. Əlbəttə, əlbəttə ehtiyacı var. Nə vaxt istəsən, gələ bilərsən. Mən gedim, Spartakla danışım. Sağ olun. Yaxşı, mən səni ötürürəm.
Ne oldu buna birden de? Sen de kibir üzün gülsün de. Bu kızı niye axı belə elədi? Bu niyə başa düşmədi axı? Mən başa düşə bilmirəm axı bu qız. Bu belə bir sarsaq bir sevgisinə görə qardaşını, anasını, atasını, hər kəsi qurban verdi. Niyə axı? Sadəcə olaraq o öz sevdiyi insanı başqa kimlə bölüşmək istəmirdi. Zahra onu sevmirdi. O bunu sadəcə başa düşmədi. Mən də biri bu sevgiyə görə bacımın öz canını qıymasını qəbul edə bilmirəm. Axı, niyə bunlar hamısı bizim başımıza gəlməli idi? Niyə? Mən səni başa düşürəm. Yaxşı başa düşürəm. Amma heç nəyə geri qaytara bilmərik. Burada oturub boş-boş danışmaqla Firəngiz geri qayıtmayacaq. Dediklərimi qulaq ardına vurma. Yaxşı. Necəsən, təminə? Yaxşı. Nə oldu birdən-birə? Elə bir də ciddi bir şey yoxdur. Əsəbləşmişəm ona görə. Çox sağ olun hər şeyə görə. Biz gedə bilərik də biraz. Hə, gedə bilərsiniz. Mən gedim. Sən birdən-birə niyə ürəyin getdi ki? Nə bilim, təzyiqim düşüb biraz ona qarə. Bildim, başqa şey deyəcəklər. Sən nə gözləyirdin ki? Nə bilim, adətən belə olanda filmlərdə başqa şey deyirlər. Yox, səbir, hamilə deyiləm. Yox, onu demirəm. Başqa, neysə, neysə. Təminə. Ay, Təminə. Hə. Yaxşı, gedək. Gedək, gedək. Yox, istəmirəm. Bunu birdən-birə durub bizə gəlməyə qəribə gəlmədi sənə, hə? Yox, gəlmədi. Düşmən kəsilmiş deyə bizə. Nə oldu ki birdən-birə? Sivər, sən də bir yeni bir şey fikirləşib aləmin atma bir-birinə. Özü dedi ki, hər şeyi başa düşüb. Firəngizin ölümündə heç kimi günahkar bilmir. Durub gəlib barışmalı. Daha neynə məldi? Yaxşısın. Bizim barışmağımız elə günlər üçün yaxşı olar. Yazıqdır o qız. Yazıq ilan vurmasın onu. Yazıqdır. Əsas odur ki, o ailə onu qəbul edib. Bəs salam, neymə lazım? Şükür ki, onu qəbul eləyiblər. Fikirəşirəm, inanam, inanmayım belə. Nə bu oldu?
Mən sənə demişdim axı, mən ona davaya getmirəm. Nə istəyirsən? Hə? Niyə istəmirsən ki, mən dərslərdən uzaq olum? Hə? Niyə görə qoymursan ki, üzümüz gülsün? Mən heç nə eləməmişəm. Amma bıçaq aparmaq yadından çıxmamış, hə? Ha, ana. Ana, mən ora gedəndə elə belə getmişdim. Mən qəsdən sırf üstündə bıçaq götürməmişdim. Bıçaq mənim üstündə həmişə olur. Sənin həmişə bıçaq üstündə olur. Bacın öldü. Sənin neynəmək istəyirsən? Tutulmaq istəyirsən? Sənə bir şey olsun? Niyə mənə bir şey iləşmirsən? Spartakın günahı yox idi. Təsadüfəndən belə alındı. Söz verib ki, bir də bıçaq əlini almayacaq. Ana, keçmişi unutmaq asan deyil. Əgər bir insanın dərdi, yarası varsa, nəyəsə unutmaq üçün o yaranı bağlamaq lazımdır. Bu qədər dərdin sənin içində olur, mən cəmalatın üzrə necə baxam, necə üzüm gülsün, hə? Cəhd eləmək lazımdır. Xoşbəxt olmaq üçün dəridən, qabıqdan çıxmaq lazımdır. Başa düşürsən sən. Əgər dərdin, ağrın, yaran varsa, mümkündür. Çətin. Sənə mən nə deyim axı? O da başa düşür hər şey. Sadəcə qəbul eləmək bir çətindir. Şükür. Bayaqdan sizi gözləyirəm. Nə gec gəldiniz? Gəzişirdik, nəfəsdən söhbət edirdik. Söhbət üzrə deyəsən yaman belə maraqlı keçib, ha? Onun nəfəsdən sonra. Mənə elə gəlir ki, bizim söhbətimizdən daha maraqlı xəbərimiz var sənə. Nə olub ki? Sabahları biz səndən nikah üçün ərizə verməyə gedirik. Gəldiniz? Getdi qonaqlar biz. Hə, çoxdan. Nə deyir həkim? Heç, dedi, narahat olmayın elə bilə. Həyəcanlanıb. Şükür, şükür ki, hər şey yaxşıdır. Nə yerə getdi həkimə? Dedim, axı getməyin. Nə ciddi bir şey yox. Həkim özü də təəccübləndi. Dedi, ürək getməyə görə durub xəstəxanaya gələ bilər. Gedə biləz dincəl yuxarıda. Yox, istəmirəm. Məcid dayı gələn oturaqlar. Kesin, kesin oturun. Mən də elə bildim hamilə zatsın. Deyəsən, ürəyindən nəsə keçir ya? Niyə də keçməsin ki? Gəl başımızı qatardıq da. İnşallah, inşallah o da olacaq. Dörtlü gedeyim, mənə bir yemək ver. Dərman içmişsən? İçmişəm, içmişəm. Kesmədi mədən ağrısı. Qoy. Qoy, gedim dərman gətirim sənə. İçmişəm, içmişəm. O da içirəm, qaytarım. Yəni, yaxşı gedək həkim onunla. Yox, yox, istəmirəm, səhər gedəlim.
Sən elə qədər dözə biləcəksən? Bayaqkına nisbətən biraz yaxşı əmindim. Qoyun da heç olmasa anama deyim, bir dənə nanəli bir çay hazırlasın. Mən şu anləli çay içə bilmirəm bax. Doğrudan ne? Yanımdan çıxmışdı. Həmişə kömək olurdu sənə. Yaxşılaşsın. Haradın nəfəs? Dedi, yorulmuşam, yatacam. Buyur, dincəz. Hara getdi, sardı, gəzdiz. Hı? Bu bizim nəfəslə xüsusi sirrimizdir, onu heç kəsə deyə bilmərəm. Vallahi deyə bilmərəm. İndi... Atabala sinarozda mənə yer yoxdur, hə, deyəsən. Hı? Bizim sevgimizin təməlində sən varsan, bünövrəsində sən varsan. Belə sözlər deyib, mən başımı bişirə bilməzsən. Heç vaxtın. Ay. Yadına düşdü cavanlığında, nə qədər deyirdim. Səhər gündə 5 dəfə, 10 dəfə deyirdim bu söz. Yadımda... Hər səni sevirəmə deyirdim. Şirin sözlərinin başını pişirə bilməzdim. Şirin sözlərinin başını pişirə bilməzdim. Yadımda da ver, hər şey yadımda da. Ver əlini anlatmaq lazım. Bilirsən, Ənvər. İnanmağım gəlmir ki, sabah nikaha gedirik. Gedirik. Sən başqa çıxışı ilə yapma. Bilirsən, Ənvər. Mənə nə pulunu da var, dövlət lazım deyir. Lap elə kirayədə yaşayaq. Necə yaşayırıqsa yaşayaq, amma sevgi ilə yaşayaq. Mənim üçün həyat budur. Qoy qızım yanımda olsun, onun üzü gülsün. Sən də bizlə ol. Mən sənə söz verirəm ki, bundan sonra heç kəs və heç nə bizi ayıra bilməz. Mən həmişə sənin yanında olacağım, qızımın yanında olacağım. Söz verirsən. Bu da bir yalan tanışmış mı? Sən mənim şəkərimsən, sən mənim balımsan, sən mənim nəfəsimsən, nəfəsim. Allahıma çox şükür edirəm ki, biz bir-birimizə qovuşduq. Çox sevindirəm. Həkim dərman zadı yazmadı? Yox, heç nə yazmadı. Niyə, nə yazıb? Nə bilim, heç nə yazmadı, nə dedim? Yazmadı, yazmadı da. Da niyə əsəbləşsən ki? Bağışla. Zahur. Məni çox sevirsən. Cəhləm gəl səndə. İstəyirəm ki, mənə söz verirsən. Nə də olsa xoşbəxt olacaqsan. Niyə belə danışsan ki? Söz verdə mənə. Yaxşı söz verirəm ki, həmişə xoşbəxt olacaq.
Bu söz ver ki, eğer nəsə pis bir şey olsa, xoşbəxt olmağa çalışacaqsan. Pis heç nə olmayacaq. Yaxşı? Sadə qarın gəyib. Həm səhərdən gedəndirlər, ikisi də çıxıblar evdən. Niyə, xeyirdir, nə olub? Nə bilim, gecə mədəsini tutmuşdu qız, Nigar. Aparıb həkimə də öldü. Yaxşı. Axırda elə eləyəcək ki, qalacaq bu evdə qız. Saqqızını oğrayacaq uşağın, qalacaq. Ana, sənə dedim, ax, qarışmadı olan işinə. Nəyəsə, mən getdim işə. Yaxşı, özür dilerim. Oğul toyda görmədim. Arzum ürəyimdə qaldı. Buna baxı, çeyləyə də bar gətirmədi bu il. O da mənim baxdımla. Niyə sonumuz belə olmalıydı, hə, Zavrum? Hara gəyəsən? İşə gedəcəm. Yemək hazırlamışam, yiyə sonra gedərsən. Mən yemirəm. Gəlirəm. 10 dəqiqə vaxtı olacaq da, nə vacibdir, gəl yemək evi yiyir. İstəmirəm. Gönlər. Nə olur, yaxşı. Hara getdi. İşi var idi, tələsirdi. Yemək də yemədi heç. Acıq edir. Məndən inciyib. Məncə inciməlik deyil. Gecəni də yata bilməyib səhərə kimi. Soruşmadın, nə olub? Soruşdun, deyil, yuxum gəlmir. Necəsin?
Necəsən, keç. Gəl, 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 keç. Necəsən? Rəfiqəmdir. Həm də köhnə qonşumuz. Salam. Hoş gəlmiş. Çox sağ ol. Keç, eləcə. Necəsən? Sən necəsən? Səsin sorağın gəlmir, hə? Hı. Necə gedir ailəlik? Yaxşıdır, pisdəyim. Sən necəsən? Yaxşıyam. Bugün səhər Ənvərlə getdi yərzə verdik. Nikaha girmək üçün. Nə yaxşı. Sevindim. Axır ki, qovuşursunuz. Sizin də sevgilab nağıla bənzədi. Gör neçə il gözlədin sən. Bilirsən, təminəm. Demək olar ki, bütün sevgilər nağıla bənzəyir, amma gərək sehirini itirməyəsən. Nələdin? Nəfəs necədir, onu niyə gətirmədin? Elə mən bura nəfəsə görə gəlmişəm. Nəfəsə görə niyə? O bizi eşitmir ki. Demək, bu günlərdə təsadüfən Sadiqi gördüm yolda. Yanında da bir qız var idi. Mən də nəfəsə üst örtülü nə qədər deyirəmsə, bu oğlanı unutmur ki, unutmur. Fikri, zikri bu oğlan yandadır. Mədinə, Sadiqin yoldaşı qayıdıb gəlib, barışıblar. Necə yəni qayıdıb gəlib, barışıblar? Bəs mənə niyə deməmişsən? Nə biləyim, fikirləşdim yəqin ki, Sadiq özü danışıb da nəfəsinə. Hə... Nəfəs bilsə, heç yaxşı olmayacaq. Sən özün danışdı nəfəslə. Qızım, elə bir sən danışmaqlandı. Danışıram da. Eşitmək istəmir ki məni. Elə birinci sözdə sadiqdir, axırıncı sözdə sadiqdir. Of, necə deyəcəm, bilmirəm. Bilim. Nəfəs ağıllı qızdır. Öz hər şey başa düşər. Yaxşı. Heç yaxşı olmadı. Yaxşı təminə, mən gedim. Heç olmasa nəfəslə danışıram. Gedim mən yaxşı, sən də özümə yaxşı bax. Nəsə gözümə heç yaxşı deyilmirsə, nə olub? Yaxşı, qaydasın. Sonra danışaraq, yaxşı. Yaxşı. Heç olmasa nəfəslə danışıram. Danış, yaxşı. Sağ olun. Bağışla. Bağışla mən. Harada qaldın, ay qız? Elə həmin yerdəyəm, dayanmışam. Nigar, ya indi gəlirsən, ya da elə mən səni burada qoyub çıxıb gedirəm evə. Nigar, eşitmək... Nəfəs. Thank you.
Məni bağışla. Başqa çıxış yolum qalmadı. Bunu etməyə məcbur edim. Haçansa məni başa düşəcəksən. Mən çıxıb gedirəm. Qəbizlik əleyhinə Şam Evalaxın sponsorluğu ilə Təminə və Zaur serialı bitdi.